Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. RB'də bugün efirə gedən Elgizlə izlə verilişində qalmaqal baş verib. Global Net Yeni Sabah Azastinadan xəbər verir ki, bu dəfə xalq artisti Flora Kərimova ilə əməkdar artist Elza Seyidcahan üz-üzə gəlib. Sənətçilərin münaqişəsinə səbəb Flora Kərimovanın Elzanın geyiminə irad tutması olub. Xalq artisti həmkarını ötən gün dəfin edilən əməkdar artist Agün bəylərin vida mərasiminə şlaypa ilə getməsini qınayıb. O Elza Seyidcahanın libasının hüzür mərasiminə uyğun olmadığını bildirib. Əməkdar artistin reaksiyası isə sərt olub. Elza Seyidcahan Flora Kərimovaya onun geyiminə müdaxilə etməməyi tapşırıb. Bununla da ürəyi soyumayan müğənni əlindəki mikrofonu yerə çırparaq studiyanı tərk edib.